Qazağın ağ köynək kənd sakinləri onlara məxsus fermanın ətrafındakı və vaxtilə bələdiyyənin balansında olan torpaq sahəsini alsalar da, hazırda sözü gedən ərazini sənədləşdirə bilmirlər. Kənd bələdiyyəsi bütün sənədləri hazırlayıb aidiyyətə qurumlara təqdim edib. Rayon icra hökuməti torpağın satılması ilə bağlı rəy də verib. Yalnız İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti tərəfindən rəy verilmədiyi üçün torpaq üzərində mülkiyyət hüququ rəsmiləşdirilməyib. 2000-ci ildən də fermer təsərrüfatına məşğulam. İndi də bizim dərdimiz, azarımız budur ki, biz bələdiyyə torpağını özəlləşdirib almaq istəyirik. Bələdiyyə bütün sənədlərimizi düzəldib, hazırlayıb, veribdir. İcra hikmətindən də rəyimizi almışıq. Hamısı razılıqla, şirinliklə gözəl gəlib. Amma bir ildir biz əmlak komissiyasından keçirə bilmirik. Gündə gedirik, gəlirik, deyir ki, plan kağızı gətir, kağızı göndəririk. Təzdən bir də deyir, plan kağızı gətir, gəni göndəririk. O qədər, bax, bu bir ildə dərd azarımız artıb ki, bezmişik bu gedib gəlməyin əlinə. Az qalır ilə bu damı daşı qoaq qaçaq, malı eyvanda aparaq, Qazaq reyonu içində ötürək canımızı qutaraq. Damın bu dəqiqə hal-hazırda heyvan saxladığımız firmanın bir başı məndədir, bir başı qonşudadır. Qonşunun sənədini bir il bundan qabaq, 5 gün içində əmlak komitəsi aldı, düzəltdi, nizamladı. Amma bir ildir biz qalan adamlar gedib gəlməkdən ölmüşük, bizim sənədləri vermirlər. Maraqları nədir, fikirləri nədir, biz başa düşə bilmirik. Ağköynək kəndində yaşayıram, özüm də elə təsərrüfatla məşğuluq. İntihası bizi çox incidirlər, bizim sənədlərimizi vermirlər. O pləkənlər çıxıb düşməkdən bir ildir bezmişik. Axırda mən o qardaşa dedim, mən yox bezmişəm, getmirəm da. Bax, elə vəziyyətə gəlmişik. Xahiş edirəm, bizə kömək eləyin. Əsas icradan qurum hansıdır, bələdiyyə? Əmlak, yox, bələdiyyədən bütün sənədlərimiz hazırdır. İcra hakimiyyətindən rəy verilib, o da qol çəkib, sağ olsun. İntihası, bax, bu əmlak komitəsi bizim sənədləri vermir. Mənim burada bu fermada 7 metrə damım var. Qavağında torpağını mən ala bilmirəm. Qazaq rayon icra başçısı nümayəndəsindən gəlib yerində baxış keçirib, rəy veriblər, bələdiyyə rəy verib. Amma əmlak komitəsindən bizim sənədlərimizi təsdiqləmirlər. Mən hərbiçi olmuşam. 10 il bu vətənə qulluq eləmişəm. 90-cı ildən 2012-ci ildə kimi hərbidə xidmət eləmişəm. Qospitalda yatmışam. Əlillik veriblər, qəbul eləməmişəm. Hal-hazırda veteranam, pensiyonirəm. Mən bu torpağım, 5 metrə torpaq mənə küşmürmü? Mən xahiş eləyirəm prezidentimizdən, xahiş eləyirəm Mehriban Əliyev xanımdan. Bu işə baxılsın. Ağköynək bələdiyyəsinin sədri Nəzakət Mansurova isə bildirib ki, tələb edilən bütün sənədlər aidiyyəti qurumlara təqdim olunub. Problem onunla bağlıdır ki, bizimlə nə mənlə nə də icra hakimiyyətindən problem yoxdur. Nə sənədlər var, mən öhdəmə düşən sənədləri hazırlamışam. Bələdiyyənin qərarına kimi hər bir şeyi hazırlayıb vermişəm. Rəy almaq üçün icra hakimiyyətinə vermişəm. Oradan da çox müsbət bir rəy almışam. Əmlakda qalmışam. İndi əmlakda problem nədir, mən onu bilmirəm. Əmlak məsələləri dövlət xidmətindən isə bildirilib ki, Qazax rayonu Ağköynək Qarapapaq bələdiyyəsi tərəfindən sözü gedən ərazilərdə fərdi yaşayış evinin tikintisi məqsədi ilə ayrı-ayrı şəxslərin xüsusi mülkiyyətinə ayrılması ilə bağlı müraciətlər daxil olub. Sənədlərə baxılması zamanı müəyyən edilib ki, tikinti məqsədi ilə ayrılması nəzərdə tutulan həmin torpaq sahələri boş torpaq sahələri deyil. Onların üzərində 1998-ci ildə Aqrar İslahat Komissiyası tərəfindən müxtəlif vətəndaşlara əmlak payı kimi verilmiş, kənd təsərrüfatı məqsədləri üçün istifadə olunan qeyri-yaşayış təyinatlı binalar mövcuddur. Həmin dövrdə Aqrar İslahat nəticəsində vətəndaşlar tərəfindən əmlak paylar formasında əldə edilmiş bu tikililər və onlara aid torpaq sahələri üzərində Aqrar İslahat Komissiyası tərəfindən verilmiş sənədlər əsasında ayrı-ayrı şəxslərin mülkiyyət və ya istifadə hüquqları yaranmışdı. Bildiririk ki, həmin ərazidə torpaqların ümumi istifadəsi və əraziyə gediş-gəliş problemi ilə bağlı ayrı-ayrı dövlət orqanlarına göndərilən vətəndaş şikayətləri də mövcuddur. Qeyd olunanlar nəzərə alınmaqla bələdiyyə tərəfindən həmin ərazidə torpaq və tikililərlə bağlı məsələlər qanunvericiliyə uyğun tənzimləndikdən sonra torpaq ayırma müraciətlərinə baxılacaq. Kamran Əskiparalı,
Vüqar Şükürov, Səs TV, Qazax.